Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın sakinlərlə növbəti səyyar görüşü bu dəfə Güzdək qəsəbəsində təşkil edildi. Əvvəlcə rayon rəhbəri Güzdək qəsəbəsindəki Rəsulullah məscidində təmirdən sonra yaradılan şəraitlə tanış oldu. Məscidin axundu Mirkazım Kazımlı sakinlər adından rayon rəhbərini salamlayaraq, Abşeron rayon icra hakimiyyətinin dəstəyi ilə ötən görüşdən sonra Güzdək qəsəbəsində Rəsulullah məscidində aparılan təmir işlərinə görə təşəkkürünü bildirdi. Azərbaycanda dini mənəvi dəyərlərin qorunmasına hər zaman yüksək diqqət göstərildiyini vurğulayan İradə Gülməmmədova qeyd etdi ki, həm ümumilli lider Heydər Əliyevin hakimiyyəti illərində, həm də Prezident İlham Əliyevin rəhbərliyi ilə xalqımızın dini mənəvi dəyərlərinin qorunması və inkişafı diqqət mərkəzində saxlanılıb. Son bir neçə ildə rayonda onlarla məscid, ibadətgah və dini ziyarətgah təmir olunaraq xalqın istifadəsinə verilib. Görüşdə iştirak edən din xadimləri də onlara bəxş edilən sevincə görə minnətdarlıqlarını bildirdilər. Keçirilən toplantıda rayon rəhbərinə məlumat verildi ki, qəbul edilmiş dövlət proqramlarının uğurlu icrası nəticəsində abadlıq quruculuq, yenidən qurma işlərinin sürətlənməsi, əhaliyə göstərilən sosial xidmətlərin həcminin və keyfiyyətinin yaxşılaşması istiqamətində bir sıra mühüm nailiyyətlər əldə edilib, elektrik enerjisi, qaz, İstilik, su təchizatı və kanalizasiya xidmətlərinin keyfiyyətinin yüksəldilməsi, yeni məktəb, uşaq bağçası, poliklinikaların tikintisi, mövcud olanların əsaslı təmiri və müasir avadanlıqla təchizatı sahələrində əsaslı sosial infrastruktur layihələri həyata keçirilib. Səyyar qəbulda iştirak edən qəsəbə sakinləri Azərbaycan Prezidenti İlham Əliyevin ölkə əhalisinə xüsusi diqqət və qayğısından, eləcə də son illərdə rayonda qəsəbədə görülən işlər barədə danışıblar. Sonra qəsəbə sakinləri onların narahat edən sosial-iqtisadi məsələlərin həlli ilə bağlı rayon rəhbərliyinə müraciət ediblər. Qaldırılan məsələlərin bir çoxu elə qəbul zamanı öz həllini tapıb. Digər problemlərin həlli üçün müvafiq strukturların rəhbərlərinə konkret tapşırıqlar verilib. Gülbahar Məmmədova, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.